Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının Xətai rayon Gənclər Komitəsinin sədri Fuad Əhmədlinin məhkəmə prosesi keçirilib. Necə ola bilər ki, o dövlət tərəfindən dəyin olmuş vəkildir və özü üzdə gördünüz ki, o neçə səsi də çıxmadı, o heç nə demədi, heç nə danışmadı. Yəni, belə də olmalı idi. Yəni, nə olmalı idi, səbəb olmalı idi. Fuad özü bildirdi ki, onun heç bir orada cəzaya layiq olan bir nöqsanı olmayıb, ola da bilməzdi. Yəni ki, o hansı tədbirlər keçirilibsə, onların hamısında iştirak edib. Düzdür, yerin bir dəfə səliqəsiz yığıb və əgər indi ondan ötürü cəza verilməlidirsə, mən bilmirəm, indi 5-6 ildə ondan ötürü verə bilərlər, bu təəccüblü olmaz bu üçün. Yəni, bu ölkədə yaşayırıq, səhər şey görürük. Yəni, Məmməd İbrahimin başına gətiriləndən sonra, başqa dostlarımızın başına gətirilən oyunlardan sonra Fuada belə bir cəza tədbiri təyin olunmalı, bu heç də təəccüblü deyil. Yəni, buna nə təəccüb vermək lazımdır, nə bundan ötürü fərq olmaq lazımdır. Bütün siyasi məhbuslarımız hamısı bu gün o gündədir. Hamısına xüsusi baxış deyək də belə deyək. Birinci şəxs tərəfindən və hakimiyyət tərəfindən var. Burada bunu durub kimisə günahlandırmaq, hədəfi yayındırmaqdır. Yəni, pis tərəfdən məruz qalırmı içəridə? Hər hansısa bir... Yox, mən deməzdim ki, hansısa bir xüsusi pis tərəfdən məruz qalır. Məndə elə bir məlumat olur.